Hər vaxtınız xeyir, əziz dostlar. Bilirsiniz ki, həmişə Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin, yəni regional mərkəzinin ofisində biz müxtəlif tədbirlərdə sizinlə görüşürük və bugünkü tədbirimiz bizim bannerdə də göstərildiyi kimi Prezidentin yanında Azərbaycan Respublikasının Gənclər Fondunun maliyyə dəstəyi ilə bizim, yəni Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin bu ilin keçən ilin dekabrın 5-dən başladığı və əsasən bu ilə düşən bir kreativ layihəsi, yəni intellektual əsgər, internet, sosial şəbəkələr, elektron kitabxanalar və e-kitab vasitəsi ilə yeniyetmə və gənclər arasında vətənpərvərlik təbliğatının artırılması və bu layihə çərçivəsində biz Vətən Sənsən adlı gənc əskərlərin vətənpərvərlik antologiyasını nəşr etmişik. Eyni zamanda dekabrın 5-dən martın 5-dən kimi davam edən bu layihə çərçivəsində 33 elektron kitab hazırlayıb kitabxananı portalının intellektual əskər bölümündə yerləşdirmişik. Sosial bilərsiniz ki, elektron kitab varsa kağız kitaba nə ehtiyac var? Kağız kitab varsa elektron kitablara nə ehtiyac var? Hər bir formatda kitabların öz oxucuları var. Olur ki, yaşlı nəslin nümayəndələri kağız kitabda oxumağı xoşlayırlar. Olur ki, gənclər və yaxud dünyanın hər yerində olan azərbaycanlılar bizim kitabxananetdə yerləşdirilər və ani sürətdə, pulsuz parasız bir kliklə endirilib istənilən kitabı oxuya bilirlər. O cümlədən də intellektual əskər bölümündə hazırladığımız 33-dən çox kitab və bu kitabın da elektron variantını oxuya bilirlər. Çünki kitabın tirajı hər halda layihədə müəyyən məbləğ kitaba ayrılmışdı. O imkan vermir ki, geniş, yəni 10 min tirajla bunu buraxaq. Biz haradasa 300-dən çox öz daxili imkanlarımızı da səfərbər edib 300-dən çox tirajla bu kitabı buraxmışıq və layihə çərçivəsində Bakıda, Abşeronda, bir də Lənkəranda təqdimatlarımız nəzərdə tutulmuşdur və bugün də sizin iştirakınızla, yəni peşəkar hərbiçilər, şəhid ataları, bizim Yeni Yazarlar və Sənətçilər qurumunun üzvü olan şair yazıçılar və eyni zamanda şəhid anaların iştirakı ilə biz bugün bu tədbiri gerçəkləşdiririk. Dostlar, bugün mən layihə haqqında bir qısa məlumat onu da deyim ki, layihə məhz aprel ayının 2-dən 5-dən kimi bilirsiniz ki, Lələtəpə döyüşləri zamanı, yəni həm də Azərbaycanın ən igid oğlanlarının, milli ordunun iştirakı ilə Qarabağda döyüşlər oldu və bu döyüşlər nəticəsində biraz da ondan əvvəl martdan başlamışdı, indi Layın bəy şəhid atası da, onun da oğlu leytinan Qalib bəy orada şəhid olmuşdu, digər şəhid atamız da var. Və onların da uşaqları məhz Azərbaycanın, Qarabağın azadlığı uğrunda vuruşaraq şəhid olmuşdular və Lələtəpədə, eyni zamanda Füzulidə və Azərbaycanın mənfur qonşularla sərhəd olan hər bir zonada bilirsiniz ki, ağır döyüşlər baş verdi və orada bizim 100-ə yaxın biraz çox şəhidimiz oldu, amma yaralılarımız oldu, amma biz ilk dəfə son 15 ildə iki dəfə ən böyük uğurumuzu məhz bu döyüşlər zamanı, aprel döyüşləri zamanı əldə etdik və Ali Başkomandan Prezident İlham Əliyevin başçılığı ilə bizim milli ordumuz sübut etdi ki, istənilən an əgər beynəlxalq aləmdə müəyyən bir etirazlar, böyük etirazlar yoxdursa, Azərbaycan ordusu Ali Başkomandanın əmri ilə hərb yolu ilə bizim torpaqlara geri qaytara bilər. Biliriz ki, ardıca olan növbəti bizim bir böyük qələbəmiz oldu. İndi o barədə biraz az danışıldı, amma o da böyük qələbədir. Naxçıvanda baş verən döyüşlər və Naxçıvan döyüşləri zamanı hərbiçilər və peşəkar hərbiçilər bunu bilərlər. Daha böyük torpaqlar və daha böyük pozisiyalar, belə deyək də, mövqeylər biz əldə etdik. Mən inanıram ki, bizdi, sizdi, gənclərimizin iştirakı ilə peşəkar ordumuzun qalib gələn döyüşlərini biz bundan sonra daha çox görəcəyik. Şəxsən mən yazıcı olsam da, kulturoloq olsam da qanın tərəfdarı deyiləm. Şəxsən mən istəməzdim ki, əlbəttə müharibədə gənclərimiz, xüsusən də dövlətin və millətin 6 il oxutdurduğu, maya qoyduğu peşəkar hərbiçilər həlak olsun.
Fikirləşirəm ki, cənab prezident də bunun tərəfdarıdır. Çünki çox bahalı qiymətə bilirsiniz ki, xarici ölkələrdə dronlar alındı. Bizim müdafiə sənayemizdə olan müəssisələr artıq özləri silahlar istehsal edirlər və cənab prezident həmişə deyir ki, bir əskərin axan qanı əslində həm də vətənimizin qanıdır. Ona görə də pul sərf eləyə bahalı avadanlıqlar, bahalı hərbi müdafiə xarakterli texnikalar qoy onlar məhv olsun, amma insanlarımız, əskərlərimiz məhv olmasın. Çünki qara paltar geyinən analara baxmaq çətindir. Çünki həqiqətən də düzdür, onlar həmişə belə deyək, qəddi onlar bükmürlər, amma şəhid atalarına baxmaq çətindir. Çünki ölüm ölümdür. İstənilən halda biz ya sülh yolu ilə, ya da ki döyüş yolu ilə, ya müharibə vasitəsilə torpaqlarımızı geri qaytarmalıyıq. Bunu hamı bilir, bunu ermənilər də bilir, bunu qonşu düşmənlərimiz də bilir, onlara havadarlıq edən güc, qüvvələr də buna əla bilirlər və fikirləşirəm ki, bu yöndə biz bütün sahələrdə, əziz ağsaqqallar, əziz şəhid ataları, bütün sahələrdə öz əməyimizi ortaya qoymağı bacarmalıyıq. Və fikirləşirəm, eyni zamanda bizim bugünkü tədbirimiz, bizim layihəmiz, bizim kitabımız, bizim gənclərə vətən sənsən deməyimiz də məhz Qarabağın qələbə ilə bizə qaytarılması yolunda bir mərhələdir. Və yeni yazarlar, sənətçilər qurumu olaraq biz prezident yanında Azərbaycan Respublikasının Gənclər Fonduna xüsusi minnətdarlığımızı bildiririk. Çünki onlar bizim bir neçə layihəmizi maliyyələşdiriblər. Layihələr silsilə olaraq Azərbaycanın intellektual, ədəbi, mədəni potensialını gücləndirmək üçün çox maraqlı addımlardır. Və biz artıq 5000-ə yaxın elektron kitab hazırlayıb, kitabxananet portalında yerləşdirmişik. Bilirsiniz ki, biz nə qədər kitab oxumağı sevirdiksək də, dünya artıq elektronlaşıb. Xüsusən də gənclərimiz əlində smartfon bütün dünyanı idarə etmək gücünə malikdir. Amma fundamental elmlər sözsüz ki, kitabla bağlıdır, dərsliklərlə bağlıdır, elm kitabları ilə bağlıdır və onlarsız biz heç də edə bilməliyik. Mütləq gənclər bunları öyrənməlidir, oxumalıdır. Gənclərimiz artıq həmən bir ermənini vurub öldürdüm deyib mən qalib gəlməyə can atmamalıdır. Gənclərimiz, mən bir proqram hazırladım. O proqramla Ermənistanın Müdafiə Nazirliyinin bütün sistemini köçdürdüm deyə bilsinlər. Gənclərimiz bir proqram yazıb Ermənistandakı bütün tanklar, bilirsiniz ki, samolyotlar, təyyarələr, vertolyotlar, dronlar hamısı elektrondur. Onların süni intellektlə ona idarə olunur. Onları bir andaca virus salıb məhv edən proqramlar hazırlamağı bacarmalıdır. Bəli, döyüşə peşəkarlar gedəcəklər, əskərlər gedəcəklər, amma hər halda düşünürəm ki, həmin əskəri yedirtmək üçün kətdə olan insanlar da yaxşı ərzaq istehsal etməlidirlər. Həmin tutduğumuz torpaqları möhkəmləndirmək üçün nizami kimi sənətkarlar da orada yaxşı binalar tikməlidir. İmran əmi kimi vaxtilə ömrünü hərb sənətinə sərf etmiş və Almaniyaya qədər gedib çıxmış, marşalla işləmiş peşəkar hərbiçi də öz sirlərini öyrətməlidir gənclərimizə. Və mən bu yöndə əlbəttə ki, bizim bu layihədə olan təqdimat və tanıtımları da çox yüksək dəyərləndirirəm. Layihədə bizim də işləyən həm ekspertlər var, həm müəlliflər var. Bu kitabda indi siz baxsanız, mündərizatda bir 20-dən çox müəllif var ki, onların əsərləri burada toplanıb. Mənim çox xoşdur ki, burada iki qəhrəman haqqında bizim Balayar Sadiq, əslənlilikdə olan bir şairimiz, o Mübariz İbrahimov haqqında yazdığı bir poemanı biz daxil etmişik. Eyni zamanda Zəminə xanım Xınalı var, qaxtan olsa da Həzi Aslanov haqqında bir poema yazıb. O poemanın elektron variantı da biz yerləşdirmişik. Bu kitabda da poemadan böyük bir hissə var. Və o hissələr bir daha oradakı şeirlər, əsərlər bir daha sübut edir ki, Azərbaycan insanı, Azərbaycan hərbiçiləri, başda Prezident İlham Əliyev olmaq şərti ilə ən sadə insana qədər ermənilərin Azərbaycan torpaqlarını işğal etməsinə heç vaxt dözməyəcəklər, ya sülh yolu ilə, ya da ki, müharibə yolu ilə torpaqlarımızı geri qaytaracaqlar. Mən indi istəyirdim ki, bir məsələ nə deyim və sözü şəhid atalarımıza verək. Onların fikirləri bizim üçün çox önəmlidir, çünki bizdə çəkiliş gedir. Eyni zamanda Facebookda bizim ayrıca bir intellektual əskər səhifəmiz var və bu materiallar hamısı orada yığılır. Yeni yazarlar və sənətçilər İctimai Birliyinin özünün də səhifəsi var. Çox yaxşı da orada baxışlar var. Hətta mən sizə bir söz, bir sir açım. Bizim deməli bu
bölümü açandan sonra bizə əvvəllər Ermənistandan və Xankəndindən gündə 20-30 nəfər daxil olurdu ki, baxa görə Azərbaycanda hansı kitablar çıxır, nə kitablar çap olunur. Amma son statistik araşdırmalarda baxırıq, bu bölümdən sonra onlar bir xeyləm, yəni 50-dən çox insan hər gün bizim kitabxanətə daxil olur. Bunun qarşısını almaq mümkün deyil, çünki bilirsiniz ki, elektron dünyadır, internet dünyası açıqdır və hər kəs baxa bilir. Ermənilər bizim əsərləri oxuyurlar, bizim psixologiyamızı, bizim müharibə ilə bağlı hansı vəziyyətdə olduğumuzu, cəmiyyətlə, dövlət, əhali ilə, prezident, əskərlərlə, mülki vətəndaşlar arasındakı münasibətləri öyrənirlər və buna uyğun da taktika vururlar. Fikirləşirəm ki, biz də onların erməni dilində çıxan materialları öyrənməliyik, hərblə bağlı müəyyən məsələləri öyrənməliyik və bunu tətbiq etməliyik özümüzün mübarizəmizdə. Və buna görə də biz Facebookda dünyanın 55 milyonluq azərbaycanlılarına ünvanlanmış layihələr işləyirik. Facebook səhifəsində, Instagram səhifəsində, YouTube kanalımız ayrıca var, Twitterdə və gənclərimizdən də bizim bu işlərə dəstək verməyimizi xahiş edirik. Çünki bu elə bir mübarizədir ki, bu mübarizədə hamı iştirak etməlidir. Yalnız yazıçılar, hərbiçilər yox, yalnız məmurlar yox, yalnız əskərlər yox. Bütün xalq bu işdə bütöv olmalıdır və Azərbaycanın qələbəsini yaxınlaşdırmalıdır. İnanıram ki, yaxın günlərdə, yəni aprel günlərdə yaşayırıq, yaxın 6 ayda biz bu problemin bütövlükdə həllinin şahidi olacaq. Çünki son vaxtlar beynəlxalq aləmdə Azərbaycan, Ermənistan, Azərbaycan prezidenti Ermənistanın baş nazirinin danışıqlarında da görürsünüz, hiss edirsiniz ki, beynəlxalq aləmdə artıq, hətta aprel döyüşlərində belə beynəlxalq aləm elə də bir təpki Azərbaycana göstərmədi. Çünki artıq biz yedizdirmişik dünya ictimaiyyətində ki, bu Qarabağ Azərbaycanındır. Ermənistan gəlib burada zəbt edib və işğal edib. Şəhidlərimiz də məhz onların günahı ucbatından baş verir. Hətta erməni tərəfindən də adamlar ölürsə, əskərlər ölürsə, o da onların günahıdır. Çünki cənab prezident necə demişdi? Demişdi, erməni işğalçıları Azərbaycan torpağında nə gəzirlər ki, onlar da burada ölürsülər. Düzdür mü? Məsələn ki, Layın bəyə söz verim. Layın bəy, bilirsiniz ki, qeyd etdiyim kimi mart ayında, 2016-cı ilin mart ayında bir zabit, özü də zabitdir, 25 il Azərbaycanda hərbidə, Azərbaycan ordusunda, eyni zamanda şəhid övladı var. Onun oğlu hamımızın şəhid övladıdır. Zabit, peşəkar bir insandır. O da mart ayında, hələ bu hadisələ bilirsiniz ki, mart ayından başlamışdı. O zaman, yanılmıramsa, Tovuz Qazaq bölgəsində vuruşub şəhid olub. Allah rəhmət eləsin şəhidləri. Layın bəy, buyurun sizi dinləməyə. Xoşdur. Sağ olun, Aydın xanlarının mənə söz verdiniz ki, mən özüm haqqında elə demək istəyirdim, yaxşı da elə vurguladınız. Bəli, həm Qarabağ müharibəsi veteranı, həm də ki, 25 il yəni xidmətim olur. Qaldı şəhidimizlə bağlı. Bunu çoxları, hətta sosial şəbəkələrdə Aydın xanımın mənə sual verdilər ki, məhz nə üçün sizin familiyanız Veysalov, şəhidimizdə Rüfuqarlı. Rüfuqarlı nə üçün? Burada İlfat müəllim qəşdir təsdiqlər. Yəni, şəhidin babası, yəni mənim atam. Xeyrxah, sadəcə xeyrxah insan olduğu üçün, onun adın yaşatmaq üçün, Yələ də qismət doldu, tarixə də üçlüşdü adı. Mən bu vaxtda bunu bilmirdim. Tabi Bəli. Babasının adı ilə o familiyanı daşıyır. O, bəzi nüanslara mən aydınlıq gətirmək istəyirəm ki, sosial şəbəkələrdə bəzən görürsün, yazırlar ki, ailəli olur. Sonra yazırlar ki, iki uşaq olur. Sonra yazırlar ki, Tovuzda dünyaya gəlib. Deyil. 1992-ci ildə məhz Lənkəran rayonu Bidvan kəndində dünyaya gəlir. Mənim xidmətimlə bağlı olaraq sadəcə birinci sinifdən beşinci sinifə qədər Tovuzda oxuyur. Sonra 2004-cü ildə mən ehtiyatla, yəni ki, tərxiz olandan sonra başladı bizdə Lənkəranda 7 nömrəli orta məktəbdə 6-cı sinifdən 11-ci sinifə qədər təhsilin davam elədi.
İndi hərbiyə yerlənmək üçün də o hərbi peşəni seçmək üçün Allah bilmirəm hərbiçi ailəsində yəni dünyaya gəldim üçün. Uşaqlıqda əhləmiş olar, hərbiçilər içində olur. O dadına istədi, mən hərbiçi olmaq istəyirəm. Nəsə xeyr onu gördük. Amma onu da vurgulayım ki, mən çöl adamı olmuşam, çöllərdə olmuşam. Ondan isə əziyyəti çəkən, o tərbiyə verən ən çox anası olur. Xeyd onu verdim, getdi. Getdi, qəbul olundu. Heydər Əliyev adına Ali Hərbi Məktəbə. Yəni, o qədər belə bal yıxmışdı ki, o hər bir, 500-dən yuxarı bal yıxmışdı. Digər, bazı universitetlərə gələ bilərdi, dedi ki, yox ki, yox, ancaq hər bir. Dedik, 4 il orada oxuyandan sonra müddəni alıb, 1 ildə bu TTM-də, yəni Təlim Tədris Mərkəzində təhsilin davam elədi. Bu 2015-ci ildə oranda qutaran kimi öz istəyi ilə imkanlar da var idi, belə onu arxada da saxlamaq dedi, qətiyyən mən ancaq irəli, döyüş bölgəsində getmək istəyirəm. Təyinatla da ki, düşdü Qazaxa, 2 ay orada olandan sonra bu təyin olunur ön xəttdən. Yəni elə bir yerə ki, indi var bizim elə o pozisiyalar var 100 metrə, eləsi var ki, bu 35-40 metrə. 2015-ci ildə sonra 8 ay orada xidmət elədim. İndi bu onu şikayət haqqında mən deməyəcəm. İndi onu nəticədə deməyəcəm. İstəmirəm, bu reklam olsun. Onun komandirləri də bunu təsdiqləyir. Bunlar da yazıblar mənim. Bəli, yazıblar da. Elə olur ki, o bəyək siz biz də qeyd elədiniz. 2016-cı ildə müharibə, hücum ermənilər tərəfindən məhz mart ayında başlamışdı. Mart ayında başlamışdı. Yəni, hər şey oradan başlandı. Bəli, oradan başlandı, indi düzdür. Bizimkilər isə əks hücuma keçdilər aprel ayında. Mart ayında başladı, indi onu da mən deyim. Bu 2027-sində bu şəhadətə qovuşur, mart ayının 27-sində. Ondan sonra bizim Azərbaycan ordusu Nikolan Azəriyyət aprel ayının 2-sində əks hücuma keçirdilər. Düzdür, bu haradasa mənə təsəlli də olsa, amma çox heyfləndirirəm ki, bizim o boyda qəhrəman şəhidlərimiz getdi. Onlarda ailəli də var idi, subayı da var idi, nişanlısı da var idi. Nəsə bu qədər çox danışmaq istəmirəm, belə sözlər çox sağ olun, diqqətlə görə baxdıq. Allah rəhmət eləsin, çox sağ olun, təşəkkür edirik. Əslində, bizim İtifaq müəllimlə İmran müəllimə söz verir, ikinci şəhid atası var. İtifaq müəllim, buyurun, zəhmət olmasa, yəni şəhid atası deyir ki, mənim əvəzimə İtifaq müəllim daha yaxşı danışa bilər. Siz bizim tanınmış ziyalımızsınız. Bizim üçün ən xoş saat oldu ki, xoş xəbəri tez çatdırmaq. Amma ən çətin dövr bizim üçün olub ki, o cürə şəhid xəbəri nə edir, həmin ailələrə çatdırmaq. Burada istəyirsə layım olsun, istəyirsə naid fikrət olsun, övladının şəhid olması xəbərlə mən onun iştirakçısı olmuşam. Və eyni zamanda bizim Hüseynov Ədalat var ki, hansı, o da ki, şəhid oldu. Onun, o dövrdə də mən orada iştirak eləmişəm, onun xəbərini verməsi. Bizim üçün ən ağır günlər olub, ən ağır saatlar olub. Nəyə görə? Çünki xoş sözü adam tez deyir. Amma o şəhid sözünü çatdırmaq üçün təsəvvür edin ki, o hansı bir vəziyyətə düşür insan. Qaldı ki, bugün kitabın təqdimatı ilə əlaqədar olaraq müəllim, çox sağ olun ki, siz Respublikada belə bir təşəbbüs qaldırmısınız, gənclərlə birgə işin təşkili. Əlbəttə ki, kitab belə bir həyatdır ki, kitab silinmir. Çünki, mən adi bir misal gətirəm, bizim babamızın heç
ən ulu babamızın kim olmağını biz bilməmişdik. Amma gedib arxivi axtaranda, kitaba baxanda görmüşük ki, belə bir babamız da var. Yəni bu tək özümə yox, bütün nəslə, yəni bütün kənd camatına, bütün hər yerdə yaşayanlara kitab bir tarixdir. Elektron versiya odur ki, elektron sabah silinə bilər, yaddan çıxa bilər. Amma kitab dahi bir sənət kimi, necə bizim Quran-ı Kərimimiz 1400 illik cəmiyyətin içindədir, heç vaxtı itmir, batmır. Ona da kitab müqəddəs deyiblər. Çox sağ ol ki, siz bu qədər zəhmət çəkirsiniz, bütün bu gənclərin tərbiyəsinin əlaqədar olaraq kitablar hazırlayırsınız. Bu gənc nəslin tərbiyəsidir, bu gənc nəslin gələcək inkişafıdır. Gənc nəslin gələcəyin özünün necə idarə etməsinin yoludur bu kitabların yazılışı. Həm də ki, biz hamımız çalışırıq ki, öz övladlarınızı vətənpərvərlik ruhda tərbiyə edək. Onlar bu vətənin nə olduğunu biz vətən demişik, böyük bir vətən demişik. Amma bugün bizim doğma vətənimiz Azərbaycan vətənidir ki, bunu sevdirmək lazımdır. Bunu gənclərə bunu aşılamaq lazımdır ki, bu gənclər bilsinlər ki, bəli, bizim doğma torpağımızdır. Bizim başqa yolumuz yoxdur. Hər bir an, fərqi yoxdur, bugün Ermənistan müharibə eləyir, misal üçün sərhədi qoruyur. Həyat boyu insanların rahat yaşaması nədir? Sərhəddə sakitliyi yaratma və cəmiyyət yaşasın, inkişaf eləsin, necə deyirlər ki, gələcəyinin xoş güzəranını qursun. Ona görə də mən sizə bu yolda minnətdarımı bildirirəm. Bizim Nail balamız, demək ki, hərbidə olarkən, o da Qazaqda idi, demək ki, ayın 29-unda xəbər gəldi ki, bəs ermənilərlə üzbəyüz vuruşda, savaşda şəhid olub. Həqiqətən çox ağır o bizim üçün xəbər idi. Əminəvəsi, doğma Əminəvəsi. Nəsə biz o anı yaşadıq, lakin nə deyək, o gəncin talihi, o gəncin həyatı, qisməti o imiş, şəhidlik zirvəsinə çatdı. İstərsə bizim hərbi akademiyanı qutaran bizim Qalib balamız da, Naib balamız da, bəli, hər birinin bir gələcəyi üçün böyük bir onların necə deyiləcək qarşında məqsədləri vardır. Lakin onların ən ali məqsədi oldu ki, bəli, mən vətən üçün qanımı verirəm, mən vətən üçün. Onda ki, həmin artıq o gəncin qarşısında o savaş meydanı olur, gəncin qarşısında o planlar hamısı silinir. Ancaq vətəni qorumaq, vətəni qorumaq həmin önünü yaşayırlar onlar. Allah onları rəhmət etsin. Ruhları necə edərlər ki, şad olsun. Şəhid adı silinməzdir, müqəddəsdir. Allah onları rəhmət etsin. Təşəkkür edirəm Allah, ruhlarını şad eləsin. Əslində bizim kitabın adı Vətən Sənsən, əməs yerə deyil. Çox yaxşı. O, həm Naib balamız, həm Qalib balamızın simasında vətən uğrunda buluşan hər bir əskərimiz, hərbiçimiz, mülki insanımız vətənin özü deməkdir. Və İmran Məlim yəni razılaşar, o da peşəkar bir hərbiçidir, uzun müddət xaricdə olub. İndi də mən görürəm ki, hər dəfə bizim tədbirlərimizdə, gənclərlə görüşəndə hər dəfə o vətən vətən deyir və əsl peşəkar əskərlərin vətəni qorunması üçün öz canlarından keçməyə belə səsləyir. Mən istəyirəm ki, siz də bir fikirlərinizi bildirəsiniz və tamam edəyə gələm. Onsuz da burada dedikləri lazım olan sözləri hamı dediniz. Düzdür, bu qurum, vallahi, mən çox bəyər dedim Aydın xan müəllimə, bəs bu qurumu prezident düzgün qurum seçib, 2015-ci ildən İctimai Nəzarət Kollegiyası qurumu çox gözəl vaxtında seçilib, başda Rasim müəllim olmaq şərti ilə. Vallahi nə deyim, hərbi, bizim hərbi potensiala baxıram ki, vallahi dəhşət dərəcədə güclənir.
Azərbaycanın hərbi gücü indi bu saat analoğu olmayan hərbi gücü var. Yeni müasir texnikalar alınır. Prezidentin bu saat fikri ancaq hərbi güzənməyə fikri yönəldi. Dediklər hamı deyildi, buradakı iki şəhid deyildi bütün Azərbaycan. Yəni o vaxtı o şəhid olan maqamda bütün Azərbaycan gəncləri qalxmışlar. Biz şahidik ki, bütün Azərbaycan gəncləri qalxmışlar ki, hamı getsin müharibəyə. Allah prezidentimiz əgər icazə versəydi o vaxtı, əgər Ali Başkomandan icazə versə, fərman versə, Allah Ermənistanı o hərbi texnika ilə 2 saata Ermənistanı yoxlayıb darmadağın edəcək. O da Allah şəhidlərimizə rəhmət eləsin. Allah onların qəbirləri nurla doldursun. Allah cənnət əhli eləsin. Elə bu qədər. Çox sağ olun, Nami. Mən istəyirdim ki, daha bir hərbiçiyə söz verim. Bu Nizami bəydir. Nizami bəy də uzun müddət, özü bizim kimi yaradıcı insan olsa da, amma uzun müddət həm də hərbidə olur. Bütün yaradıcılığını, belə demək mümkünsə, hər işinə sərf edir. Nizami bəy, sizin vaxtınız da indiki vaxt arasında milli ordumuzun səviyyəsi müqayisə edin. Tövsiyələrinizi zəhmət olsun, bizim gənclərə verin. Ayıxan mənim sizi salamlayıram, eşq olsun, bu İNK ailəsində bizim şəhid atalarını salamlayıram. Onlar şəhidlərin atası olan böyüyür, bütün Azərbaycan şəhid atasıdır. Bütün Azərbaycan şəhid qardaşıdır, o şəhidlər bizim qardaşlarımızdır. Deməli, biz hərbi xidmətə gedəndə 350 nəfər, Lənkərə şəhər, deməli, indiki Gülbağı sayılan siz mənim yazdığınız olardı. Orada biz şey getdik, deməli, karantin deyirdilər də o vaxtda təlimə. 350 əsgər edilmişdi. Bizi 92-ci ildə, amma 96-cı ilin oktyabrında bizi hərbi xidmətdən ehtiyata buraxanda tank batalyonuna bizi buraxdılar. İlk əsgərlər idi ki, bizi buraxdılar da 4 il 8 ay xidmətdə oldu mən özüm. Deməli, 130 nəfər uşaq qalmışdı həmin 350 əsgərdən. Yəni ki, həmin əsgərlər deməli, yadımda Lerik rayonundan vardı iki qardaş, Rafiq, Namik. Namikdən soruşdum Rafiqanı, yəni ki, Rafiq şəhid olur. Yəni ki, uşaqların əksəriyyəti şəhid olmuşdur. Bizim vaxtla, indiki vaxtda demək olar ki, yerlə göy qədər Ali Xəmməli fərq var. İndi bizim, deməli, o vaxtı dağınıq halda, yəni ki, biraz çox kasıb idi dövlətimiz. Dövlətimizin büdcəsində mən bildiyimə görə pul az idi. İndi inşallah hər şey düzəlişə, irəliləyişə doğru gedir. O vaxtı da vətənpərvərlik yüksək səviyyədə idi. İndi də demək olar ki, aprel hadisələrində biz çox müşahidə elədik ki, bu doğrudan da hər bir insan, mən özüm başda olmuş şərtində, hamımız zan atırdı ki, gedməyə. Yəni ki, döyüşləri silahlar çox vaxt udmur. İnsanların istəyi olur. Yəni ki, bəli, ideoloji savaşlar böyük rol oynayır. Bizim deməli, bugün insanlar fəxr edir ki, məsəl üçün, bugün hər ölən insanlar çoxdur da, yol hadisələrində ölən cavanlarımız var, mən nə bilim, min cür qəzalarda ölənlərimiz var. Amma hamı valideynləri çox arzulur ki, bir çaş mənim oğlum gedib şəhid olaydı vətən yolunda. Yəni ki, insan yaranı bir gün öləcək. Amma şəhidlik zirvəsində uzalıb ölmək özü bir fəxrdir, insan üçün şərəfdir. Yəni ki, mən bugün sabah küçədə ildırım vurub ölsəm, mən heç kim məni yadda saxlamayacaq. Məni unudulub gedəcəyəm. Gedəcəyəm filan gözə ildırım vurdu, öldü də. Allah rəhmət eləsin. Amma şəhid heç vaxt ölmür, şəhidlər yaddan çıxmır. Şəhidlər Azərbaycan tarixinə, böyük hərflərlə, şanlı hərflərlə öz adlarını yazdılar. Yəni, onlar nə qədər Azərbaycan dövləti var, Azərbaycan bayrağı var, Azərbaycan müstəqilliyi var, şəhidlər həmçə yaşayacaq. Allah şəhidlərimizi qəlbiyyə rəhmət eləsin. Sizə də təşəkkürümü bildirirəm ki, Aydın Həmbəldim, belə bir gözəl bir kitabı nəşr eləmişsiniz. Valla, bu günləri cəmat insanlar sosial problemləri ilə kim istəyir ki, bir manatını qoyub üstünə necə eləyim, bunu 10 manat eləyim, 1000 manat eləyim, ancaq biznesin öz maddiyyəti fikirləşdiyi dövrdə siz bu cür tədbirlər keçirdirsiniz. Bizim, deməli, o insanın bir səhrada susuz olduğu kimi, bizim cəmiyyətin belə bu cür, deməli, iclaslara deyim, təşkilat, deməli, toplantılara deyim, tədbirlərə deyim, ehtiyacı var. İnsanlar susuzluyur. Bayağı verilişlər insanların zövqünü körür.
Sağ olun Aydınxan müəllim. Sizə təşəkkür edirəm. Çox sağ olun. Rasim müəllimə də təşəkkür edirəm. Gözəl ailədir bu ailə, İK ailəsi. Yeri yandırır. Amma ki, o bizim hamımızı yandırır və də bizi fərqləndirir. Onsuz da ölümlü dünyadır. Bir gün hamımız öləcəyik. Allah sizdən razı olsun. Allah bütün şəhidlərdə qəni-qəni rəhmət eləsin. Allah bizə səbir verməsin. Səbir verməsin. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Minnətdarım, çox sağ olun. Bir qar video çəkişdən, Nəri bəy. Müzəmin bəy maraqlı bir fikir söylədi. Düzdür, Azərbaycanın hələ Dərdüş Peyğəmbərdən üzü bu yana, Babək, Şah İsmail Xətai babamız, həzilərimiz, Topçubaşımlar və digər-digər cidlərimiz, generallarımız, Lənkəran torpağı bilirsiniz ki, generallar baxımından Azərbaycanın ən böyük bir yeridir və qəhrəmanlar burada çıxıb, burada igidlər çıxıb. Mən təşəkkür etmək istəyirəm həm də bizim Yeni Yazılar və Səhətçilər Qurumunun Lənkəran bölümünün rəhbəri, hörmətli Məhəmməd müəllimə. Məhəmməd Məmmədov bizə hər zaman dəstək verir və biz Lənkəranda təqdimat etmək istəyəndə onun təklifi ilə belə bir format seçdik və sizinlə birlikdə biz indi kitab təqdimatından sonra bir kollektiv şəkil çəkərik. Şəkildən sonra isə biz şəhidləri ziyarət edəcəyik. Həm İlvan kəndində olan, həm də Lənkəran şəhidlər xiyabanında əbədi uyuyub özünü vətənə çevirən şəhidlərimizi yad edəcəyik. Və sonda istəyirəm ki, Məhəmməd bəyim siz də fikrinizi bildirəsiniz. İmkan olsa, bura gəlsəniz, lap əla olar, bizim banerin yanında danışarsınız. Adıqan mənim çox sağ olun. Burada aqsaqqallar, abidələr, çayın ataları, hamını salamlayıram. Və Adıqan mənim həqiqətən zəhməti çoxdur. Yeni Yazılar və Sənətçilər Birliyin, mən də Adıqan mənim müavini olaraq, həqiqətən biz dəstək edirik. Aydınxan müəllim həqiqətən ki, bunu həm prezident aparatı, həm bizim İNK, həm bütün Azərbaycan Aydınxan müəllimin fəaliyyətini hamı üçün görürük və dəstək edirik. Və nə demək olar? Həqiqətən ki, şəhidlər bizim belə bir nöqtəmizdir ki, demək olmaz ki, yəni biz fəxr edirik ki, belə mən özüm də hər zaman şəhid kimi, şəhid bir oradakı torpaqda uzanıb, mən özüm də ki, özümə fəxr edirdim ki, mən də bir şəhid kimi, yəni gedim şəhid olum və o şəhidlər kimi mənim üçün orada bir qaradaş qoşmurlar. Həqiqətən ki, şəhidlər ölməzdir. Əgərlər ki, İmam Hüseyn salavatullah, o da şəhid oldu. Və bizim şəhidlərimiz də İmam Hüseynə qoşurlar. Mən öz fikrimcə bunu belə bilirəm. Və hər zaman da Ali Başkomandanın əmrini gözləyirik. Ali Başkomandan haçan bir əmr elədi ki, biz hər bir zaman hazırıq, biz də gedək şəhidlər kimi, yəni fəxr eləyərik ki, biz də şəhid olaq. Şəhidlərin qabağında mən baş əyirəm. Təşəkkür edirəm. Məhəmməd müəllim, şəhid olmaq lazım deyil, qalib olmaq lazımdır. Çünki kifayət qədər şəhid vermişik, yəni ki, şəhid atalar da, analar da, hərbiçilər də sözümlə razılaşarlar ki, Nizami bəy, şəhid çox vermişik, artıq qalib gəlməyin, qəhrəmanların vaxtıdır. Şəhid olanlar əlbəttə ki, vətənə çevrildilər. Bəli, onlar vətənə çevrildilər. Torpağı uğruna öz qanını tökdülər ki, biz sizinlə birlikdə bu vətəni inşaf etdirək. Bu vətən, o gənclər var, şagirdlər var. Onlar üçün bir yadigardır şəhidlərimizdən, babalarımızdan. Və mən inanmaq istəyirdim ki, vaxt gələcək bizim sonraki nəsil bizi yad edəndə utanmazdır. Deyərlər ki, doğrudan da atalarımız, babalarımız, qardaşlarımız şəhid oldu. Ondan sonra qalan bizlər isə bu vətəni inşaf etdirdik və ya müharibə yolu ilə, ya şəhid yolu ilə, şəhidli deyirəm, ya da ki, sülh yolu ilə vətən torpaqlarını geri qaytardı. Və hər bir minnətdarlığımı bildirirəm. İnşallah sülh yolu şəhidsiz, əlbəttə şəhidsiz. İnşallah sülh yolu olmaz. Sülh yolu olmasa gələ müharibə olsun. Müharibə olsa əlbəttə ki. Ona görə biz igidlər ölməliyik də müharibəni. Müharibə olsa qaçılmaz əlbəttə ki. Yəni şəhid verməyə yenə də hazırdır. Çünki aprel döyüşləri bunu bir daha nümayiş etdirdi. İntellektual əsgər, internet, sosial şəbəkələr, elektron kitabxanalar və kitablar vasitəsilə yeniyetmə və gənclər arasında vətənpərvərliyin kreativ, innovativ təbliği layihəsi ilə bağlı biz Lənkəranda tanıtım tədbirimizi bununla da yekunlaşdırırıq. Eyni zamanda Vətən Sənsən kitabının müzakirəsini yekunlaşdırırıq və sizin iştirakınız da kim həvəsində olar, amma şəxsən biz yəni təşkilatçılar olaraq bizim şəhidlər yatan qəbristanlığa gedib ziyarət edəcəyik.
eyni zamanda Lənkəranda şəhidlər xiyabanını ziyarət edəcəyik. Və hər birinizə minnətdarlığımı bildirirəm. Bilirəm ki, vaxtımız azdır. Rayon yeridir, kənd təsərrüfatının qızğın işlə getdiyi bir vaxtdır. İmanəlimdə çox sağ olsun gəldi. Nənələrimizin əlindən öpürəm. Onları çox sağ olsun. Qəbə xanımlarımız vardı, dizdi. Nəyə görəsə üzlərini gizlədi, bir də şəkil çəkmək istəmədilər. Amma hər halda gənclərimiz var. Hər birinizə minnətdarlığımı bildirir və əsas sonunda bunu demək istəyirik ki, bu kitabda həqiqətən də çox dəyərli əsərlər var. Ona bilər kitab qalın deyil, amma buradakı əsərlər həqiqətən də dəyərli əsərlərdir. Mütləq kitabları oxuyun, bəli, mütləq oxuyun. Əsgər ataları, hərbiçilər, əsgər anaları, əsgərlərin yanına gələndə bizdən hədiyə aparın və yaxud elektron variantını əsgərlərimizə verin, şagirdlərimizə, yeni yetmələrimizə Azim əllim. Paylayın ki, qoy insanlarımız bilsin ki, Həzi kimi, mübariz kimi bizim qəhrəmanlarımız var. Şah İsmail Xətai kimi, Babək kimi tarixdə ilk azadlıq bayrağını qaldırmış milli qəhrəmanlarımız var. Və onların o ucaqdığı bayraq heç vaxt yerə enməz. Minnətdaram, çox sağ olun. Hər birinizi bu şəhidlərin atalarının qabağında, analarının qabağında baş əyirik. Hər birimiz Azərbaycan deyəndə əlbəttə Azərbaycan insanını nəzərdə tuturuq. Amma vətən torpağı da önəmlidir, çünki Tədəqoqluq filmində deyildiyi kimi, əgər vətənin torpağı qorunmursa, onu becərməyə dəlməzdir. Becərilmirsə, həkimmirsə, onu qorumağa dəlməzdir. Minnətdaram, sağ olsun Lənkəran, sağ olsun Yeni Yazılar və Sənətçilər qurumuna dəstək verən Prezident yanında Gənclər Təşkilatlarına, daha doğrusu Azərbaycan Respublikasının Gənclər Fonduna ki, bizə belə şərait yaratdı. Biz həm sizinlə təmasda olduq, həm də bu kitabı əlsəyə gətirdik və gənclərimizə əlmağan etdik. Çox sağ olun. Kimisə sözü varsa buyursun. Yekunlaşdırırıq və mən az istəyirəm ki, bu qarın Kərbalayının bir vəsiqəsi var. Vəsiqəni də bir təqdim edin. İmran əmi təqdim etsin. Bunlar, gəl bura. Onu ver. İmran əmi, bu vəsiqəni bilirsiniz ki, biz hər dəfə bir ənənə eləmişik. Bu qar, keçin zəhmət olmasa ora. Təbii ki, bu qar bizim faallardan biridir. Bir tək şeyliyət, sonra sonda gedib bir şəkil çəkərik. Bu qar ictimai nəzarət fəaliyyəsinin ən önəndə gedən üzvlərindən biridir, bəli. Lənkəran bölgəsinin faallarından biridir. Mən görürəm ki, hətta Rasim müəllimin yan bayan çimbəsiyi gedib, ona görə layiq olduğuna görə mən bu vəsiqəni Kərbəlayı bu qara təqdim edirəm. Təbrik edirəm. Sözün varsa bir kəlmə deyə bilərsən.